qızlar, sizə möhtəşəm xəbərim var. Nəhayət ki. Ay Allah, sənə çox şükür. Oğlan olsa adını Asif qoyarsın, Asif adından ötürü rəyim gedir. Asif nədir? Əkiz, Asif nə müvasif? Oha, üçəm, Asif, Vasif, Aqasif. Aqa, sən də nöşə yapmışmısan, hə, Asif, Vasif, Aqasifdə? Bəlkə qızdılar. Misal üçün, yetər, kifayət, bir də bəsdir, hə? Dəhşət, sizin fantaziyanızda başqa heç nə yoxdur? Sənə görə yox. Məni uşaqlıq arzum reallaşacaq. Nədir bu uşaqlıq arzusu? Məni filmə çəkəcəklər. Nə? Sən, ha? Kinoya? Dəhşətli yuxuma belə gəlməzdi ki, sən kinoya çəkilərsən. Yeri gəlmişkən, triller çəkirlər. O nədir? Ərindən soruşarsan, sən maşını parkovka eləyən momentdə ya da ki, bankomatdan pul çıxartdığın momentdə səni çəksələr, bu ən dəhşətli film olacaq. Və sən bu filmə görə Oscar alacaqsan. Qulaq asın, mənim bir səndən maraqlıdır. Səni kim və harada görüb ki, sən kinoya çəkməyə dəvət edir? Deməli, belə. Marketdə getmişdim. Bir oğlan mənə çox mədəni şəkildə yaxınlaşdı və özünü təqdim elədi. Dedi ki, rejissordur və film çəkir. Məni də öz filmində baş rolda görmək istəyir. Bəli, mən ərzaqları səbətə qoyarkən elə artistik eləmişəm ki, bu da onu çox bəyənir. Ona görə də öz filmində məni görmək istəyir. Ay qız, ona deyə bilərsən, mənim qaynanamı da kinoya çəksin. Kino olmasa da serial olsun. Misal üçün, Möhtəşəm Yüzyıl. Olsun 6-cı sezon, bir 10 il geçsin də, hə? Gəl qaynananı hələlik qoyaq, Rəfə gözləsin orada. Gəl təsəvvür eləyək ki, sən seriala çəkilişdən məşq eləyək. Ay, ah, benim sultanım. Sən də deyirsən ki, gördüyün gibi sultanlıqdan əsər kalmadı. Deyən bir dəqiqə. Gördüyün gibi sultanlıqdan əsər kalmadı. Yıllar səndən çox şey alıb götürmüş. O güzəl yüzündə acı və kədər yollar çizmiş. Sən də ağla. Biz Rüstəm Paşayı da kaybettik. Acımız çox büyük. Ya, bu bezdar nağlıyır. Qoy ağlamasın. Yaxşı, yaxşı, küsmə də. Birinci film, ikinci film, üçüncü film. Bir-iki ilə bir də gördün ki, getdin Qollivuda. Və orada ən yaxşı qadın rolünə görə Oscar alırsan. Qırmızı daruşqa ilə belə qalxırsan səhniyə, aparıcılar sənə yaxınlaşır. Sənə Oscar təqdim edirlər. Və sən ilk sözü deyirsən. İlk sözü deyəndə bilirsən, nə deməlisən? Nə? Mən buradan üzümü tuturam Rəna və Laliyə. Onlara öz təşəkkürümü bildirmək istəyirəm. Qızlar, çox sağ olun ki, siz mənə inandınız. Siz və yalnız siz. Bildin? Fikirləşərəm. Bir dənə mənə də görüm, o rejissorun adını öyrəndin heç olmasa. Vizit kartını verir. A, nömrəsini yazmışam. Adı Yaqub Rəsulov. Yaqub Rəsulov. Hündür arıq oğlan. Hə. Bir dənə nömrəsinə baxın. Rejissor, ha? Bu dəqiqə. O, mənim iş yoldaşımdır. Bankda bir yerdə işləyirik. Həmişə qızlarla belə zarafatlar atıram. Sən mənim yanımda görüb, marketdə də tanıyıb, ona görə yaxınlaşıram. Can, ay kişi, can. Aktrisa çıxar. Danışmıram. Qızlar, təzə barmana baxın. Vicdan haqqındakı aktör oxşuyur. Oxşuyur, o da. Doğrudan? Qız, yoxşuyur. Bir də baxın. Thank you.